Gürgül rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dalakatorundan izlənilən atmosfer proseslərinə əsasən 12 oktyabr saat 10 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.